4 gün ərzində Azərbaycan bütün dünyaya öz ordusunun gücünü nümayiş etdirdi. Bu 4 gün müddətində təmas xəttində qızğın döyüşlər getdi, cəbhəboyu rayonlarda isə gərginlik yaşandı. Sanki 24 il əvvəlki ssenari təkrarlanırdı. Amma bu dəfə hər şey fərqli oldu. Əvvəlcə strateji əhəmiyyətli yüksəklikləri silahlı qüvvələrimiz nəzarətinə keçirdi. Bununla da bütün cəbhəboyu Lalə, İlahi Təpə, Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan məntəqəsi ələ almaqla əsas yüksəkliklərə sahib oldular. 4 günlük müharibə şəraitində qazancımızla bərabər itkilərimiz də oldu. Torpaqlarımızın azadlığı uğrunda əllərində silah mübarizə aparan 31 igid əskərimiz şəhid oldu. Bir helikopterimiz vuruldu. Ermənistanın isə 300-dən çox canlı qüvvəsi məhv edildi. 50-dən artıq texnikası sıradan çıxarıldı. 2 strateji qərargahları və 1 batareyası darmadağın edildi. Pilotsuz uçan aparatı göydə vuruldu. Artilleri ateşinden ehtiyat dolu. Sesi gözdün. Arxa cəbhədə isə əskərlərimizə dəstək aksiyaları keçirildi. Könüllülər Müdafiə Nazirliyinə müraciət etdi. Yaralı əskərlərimizə qan vermək üçün insanlar xəstəxanalara axışdı. Ölkə hüdudlarından kənarda yaşayan azərbaycanlılar Ermənistan səfirlikləri qarşısında nümayişlər keçirdilər, yürüşlər etdilər. 1992-ci ildə cəbhə bölgəsində olduğu kimi Azərbaycanın ilk müstəqil televiziyası ANS bu dəfə də ön cəbhədə idi. ANS şirkətlər qrupunun prezidenti öz kabinetində yox, əlində kamera, mikrofon cəbhə bölgəsində idi. ANS şirkətlər qrupunun vitse-prezidenti Mirşahin Ağayev də səngərdə idi. Bu dəfə onları milli qəhrəmanımız Çingiz Mustafayevin yadigarı oğlu Fuad tək buraxmamışdı. 24 il əvvəl də bu torpaqlardan ilk görüntüləri bu insanlar çəkirdi. Bu dəfə də bu missiyanı onlar öz üzərlərinə götürmüşdülər. Az qala düşmən gülləsinə tuş gələcəkdilər. Artıq ikinci dəfədir ki, Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərin canlı şahidinə çevrilən Vahid Mustafayev illər arasındakı fərqi belə izah edir. Yadımdadır, qabaqlar belə zərbələr nəticəsində dağıdılan mülki obyektləri, əsasən də ölən və yaralı vətəndaşları görən onların yaxınları və qalan əhali narazılıq edirdi və nəticədə Azərbaycan ordusu məqsədinə çatmadan döyüşü dayandırırdı. Bu dəfə artıq belə olmadı. Bir tərəfdən artilleriya zərbələri və onların nəticəsində dağıntılara və ölüm hallarına əhalinin münasibəti fərqli oldu. Hamı bir nəfər kimi öz dövlətinin gücünə inanaraq əksinə qisas almaq tələbini irəli sürürdü. Ordu isə Tərtər əvəzinə Ağdərə, Poradiz əvəzinə Hadrut və Xankəndi yaşayış məntəqələrinə artilleriya atəşi ilə xəbərdarlığını çatdırdı. Həmin an erməni tərəfi Azərbaycan şəhər və kəndlərinə artilleriya zərbələrini dayandırdı. Ümummilli qüvvələrimizi səfərbər edib başkomandan İlham Əliyevin əmrini alan kimi uşaqlı böyüklü, qadınlı kişili ayağa qalxıb işğal olunmuş torpaqları geri almaq əzmini ortaya qoydu. Yeri gəlmişkən Vahid Mustafayev bu dəfə qızğın döyüşlərdən kadrlar çəkməklə yanaşı, qaynar nöqtədən geri döndükdən sonra ANS Press-də bu barədə geniş məqalədə yazdı. O, cəbhədə əslində nə baş verdi başlıqlı yazıda çox suallar cavablandırıb.